Azərbaycan yanvarın 27-sində Tehrandakı səfirliyinə hücumdan sonra səfirliyə əməkdaşlarının və ailə üzvlərinin təxliyəsini nəzərdə tutur. Bu barədə Xarici İşlər Nazirliyinin məlumatında deyilir. İranın Bakıdakı səfiri Seyid Abbas Musavi Azərbaycan Xarici İşlər Nazirliyinə çağırılıb və ona hücumun qəbul edilməz olduğu bildirilib. Azərbaycanın Niderlanddakı keçmiş konsulu Nahid Cəfərov deyir ki, protokola görə səfirliklər ya təhlükəsizliyini özləri təmin etməli, ya da risk təhlükəsinin yüksək olduğunu əsaslandıraraq yerli hökumətdən mühafizə istəməlidir. Burada Azərbaycan hökumətinin mən bir məsuliyyətini görmürəm. Çünki bu xarici ölkədir. Həmin ölkə birbaşa məsuliyyət daşıyır səfirliyin təhlükəsinin təmin edilməsində. Bəli, Azərbaycan əgər risk varsa, o riski İran tərəfinə tapışırmalıdır. İran tərəfi təhlükəsizliyi artırmalıdır. Məgər İran maraqlıdırsa bu təhlükəsizlik üzərinə kölgə salınmasında, onda ediləcək yeganə şey səfirliyi bağlayıb oradan çıxmaqdır. Azərbaycan Prezidenti İlham Əliyev özünün Twitter hesabında hadisəni terror aktı adlandırıb. Azərbaycanın Xarici İşlər Nazirliyinin bəyanatında isə deyilir ki, Azərbaycanın İrandakı diplomatik missiyasına qarşı əvvəllər də təhdid cəhdləri olub və bununla bağlı İran qarşısında davamlı məsələ qaldırılıb. Bəyanatda bildirilir ki, son zamanlar İranda anti-Azərbaycan kampaniyası səfirliyə hücumlara rəvac verib. Azərbaycan Dövlət Təhlükəsizliyi Xidməti cinayət işi başlandığını bəyan edib. Hazırda Türkiyədə yaşayan İran azərbaycanlısı və jurnalist Bulut Ələmdar deyir ki, bu hadisə İrandakı azərbaycanlı fəallar arasında qorxu yaradır. İrandakı türklər, milli fəallar, dilimizin, tariximizin alanlarında, bölümlərində çalışanlar qorxurlar. Bizim başımıza nə gətirərlər? Biz zaten illərdir də qorxuruq. Bizim başımıza da belə şeylər gəlir. İran polisi isə hadisənin ailə zəminində baş verdiyini deyir. Associated Press agentliyinin İran televiziyasına istinadla verdiyi məlumata görə bunu yanvarın 27-sində Tehranın polis rəisi general Hüseyin Rəhmi deyib. Türkiyə, ABŞ, İsrail, Rusiya, Almanya, Polşa, Gürcüstan, Belarus, Misir, Səudiyyə Ərəbistanı və digər dünya ölkələri bu terror hücumunu pisləyib Azərbaycana başsağlığı veriblər. Azərbaycan Xarici İşlər Nazirliyinin məlumatına görə yanvarın 27-sində törədilən bu hücum nəticəsində Azərbaycanın İrandakı səfirliyinin mühafizə xidmətinin rəisi öldürülüb, mühafizə xidmətinin iki əməkdaşı isə yaralanıb. Ötən il Azərbaycanın London, Paris və Beyrutdakı səfirliklərinə də hücum və hücum cəhdləri olub. Keçən ilin oktyabrında isə Vaşinqtonda Azərbaycanın ABŞ-dakı səfirliyinin xidməti avtomobili atəşə tutulub.